Hamıya salam dostlar. Bu gün sizlərlə Brawl Stars'da gördüyünüz kimi neçə gündür kastığım bu aşamalıdır olsun. Sonra isə kupa yolu olsun. Ondan sonra nədir onun adı? BP olsun. Sizin üçün video çıxsın deyə Brawl Pass'da yəni ki Brawl Pass'da video çıxsın deyə sizin üçün burada hardasa bir həftəyə yaxındır ki nə qədər görəv eləyib bunları kasmağa çalışıram. Gördüyünüz kimi burada bunları kasmışam. Kaos hədiyyəsi, qəpiklər, güc puanları, kredilər və başqa şeylər var. Burada birinci sizlərlə bir yerdə biz nədir onun adı? Kupa yolunu açacağıq. Kupa yolundan başlayaq. 200 qəpik verir burada. 250 kredi. Norin açmağa az qalıb burada. Kaos hədiyyəsi. Görək nə çıxacaq kaos hədiyyəsindən. İlk kaos hədiyyəsi. Bismillah deyib başlayırıq. Ender, Super Ender, Destansı, Gizəmli. Gizəmlidə qaldı. Nə verdi? 200 güc puanı verdi. İndi isə aşamalı yolundakı Propolis yolundakı yer açacaq. Ender heç nə vermədi. Aşamalıdan da heç nə vermədi. Star hediyəsi Destansı yazdı amma heç nə vermədi. Burada Brock'un rozetlərini verir, sprey falan. İndiyə qədər gəlmiş ən pis pas kostumu ola bilər. Yəni heç xoşuma gəlmədi. Sizlərin xoşunuza gəldi mi, gəlmədi yorumlara yazarsınız. İndi burada Star hediyəsi açırıq bir dənə daha. Aşamalı açırıq yenə. 100 verdi. Ender. 25 güc puanı, 5 elmas. Gizəmli. İlk Gizəmli Star hediyəsini açırıq. Görək nə çıxır buradan. 200 güc puanı daha. Aşamalıya gəlirik. Heç nə vermədi. Yəni oyunun simgəsi. Ender, Destansı falan olur burada da. Kazenin oyuncu rozetini verdi. Aşamalı 250 Propbas tipesi. 5 elmas. Yeni kamera spreyi. Və videonun ilk necə deyim efsanevi Star dropu və burada gördüyünüz kimi qəşəng juju çıxır. Şöhrət olmağa çox az qaldı. 2 gizəmli, bir efsanevi. İnşallah bu yaxınlarda şöhrət olacam. Sonra isə burada Brawl Pass'a keçirik. Brawl Pass'da qabaq şey göstərirəm burada. Şöhrət olmağa son 3 karakter. İnşallah olarıq. 10 elmas birinci. Star hədiyyəsini açırıq. Yox, qəpiklər toplayıq. 1000 qəpik, 1000 qəpik daha. Güc puanı. 10 elmas. Burada səhvən kredini alıram. Norin açmağa çox az qaldı. 1000 qəpik. 1000 qəpik daha, 1000 qəpik daha. 10 elmas, 1000 qəpik daha. Və keçək yavaşdan. Bismillah deyib Star hədiyyələrini açmağa. İlk Star hədiyyəmizdən nə çıxacaq baxaq. Ender, Super Ender, Destansıya keçdi. Yəni Enderdə qaldı. Kaos hədiyyələrini heç açmadım demək olar. Axırlara yaxınlaşdım. Çünki o daha şansı çox olduğuna görə, daha yaxşı olduğuna görə birinci Star hədiyyələrini, sonra isə onları açdım. Super Ender Destansı verdi. Başqa heç nə vermədi. Yəni Gizəmliyə falan çıxanmadı. Ender. Şansım çox pis idi. Star hədiyyəsi. Yəni burada Star hədiyyəsini açırıq. Ender, Destansı, Gizəmli və yenə Gizəmlidə qaldıq. 200 güc puanı.
necəsə olursa, kaos hədiyyələrinin gizəmlisində falan, Stadio hədiyyələrinin gizəmlisində ancaq 200 güc puanı verdi. Çox qəribə idi. Heç şansım yox idi. Bir həftə verdiyim əmək boş-boşuna getdi demək olar. Amma şey olmaz. Hər ikdə bir xeyir var. Qəpik gəldi. İndi isə burada kaos hədiyyələrini açmağa başlayırıq. Kaos hədiyyəsi, Brawl Pass'ın ilk kaos hədiyyəsini açırıq. Super Ender, ikili Super Ender, dörtlü Super Ender. Nə bölündü, nə də stansiyaya keçdik. Dörtlü Super Ender də qaldı və 50 100 puan, 100 qəpik və 30 kredi. Norin almağa həqiqətən çox az qaldı. Norin alandan sonra son 2 karakter olacaq şöhrət olmağa. Super Ender, ikili Super Ender, dörtlü Super Ender, dörtlü destansı, 8'li destansı, kaş gizəmli olardı. Gizəmli olsaydı qəşəng videolar, qəşəng şeylər çıxardı. Efsanəvi olsaydı yaxşı olardı və yaxud da efsanəvidən sonra ultraya keçsə yaxşı olardı, amma maalesef olmadı. Burada 150 kredi verdi. Bu səhv eləmirəm son kaos hədiyyəsi idi. Ender, Super Ender və heç nə çıxmadı. Buradan da 50 güc puanı verir. İndi isə krediləri almağa başladıq. 200 və xeyirli, uğurlu olsun Nuri. Son 2 karakter şöhrət olmağa, 2 karakter. Şöhrət olanda inşallah sizə bir ya qısa video ya da uzun video olaraq video çəkib paylaşacağım. Gördüyünüz kimi dostlar, bu qədər idi. Bir həftə qasdıqlarım bunlar idi. Heç nə çıxmadı deyəndə, yəni ki 2 karakter tamamladıq. Son 2 karakterimiz Rafsla Naja qaldı. İnşallah tamamlayandan sonra Vendi gələr. Həm də onu da çıxardarıq. Hətta inşallah Vendini də qutuları ilə bir yerdə çıxardarıq. Bildiyiniz kimi qutular gəldi. İnşallah qutularla Vendi çıxar və şöhrət olarıq. Şöhrəti də videosunu paylaşarıq. Sağ olun. Videomu bəyənməyi unutmayın. Görüşərik inşallah.